ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما. Ramazan ayına artık 50 günler kalıp, bir iki gün kalıp, belki de bir gün. Ve Allah'tan isterim ki Allah Teala bizi Ramazan ayına hem dinimiz hem de bedenimizde sağlam, hayırlı halde yetiştirsin. Ve Ramazan ayında özünün razı kaldığı emeller etmeye müvaffak etsin. Ve Allah Teala bizden kabul etsin ve Ramazan'dan bağışlanarak çıkanlardan etsin. Ve biz bilmeliyiz ki Ramazan ayı hicret mevsimlerinden mevsimdir. Hicret yani insanın terk etmesi, hecre terk etmek. Hicret terk etmek. Ve geceler ve gündüzler de bizim emellerimizi taşıyan minik vasıtası sanki. Gece ve gündüz emellerimizi aparır. Ve geden de geri kayıtmır. Ve gece ve gündüz özü özlüğünde muhtelif kazanç vasıtası olan pazarlardır. Ve Ramazan ayı da əzəmətli büyük mövsümdür. Ve Ramazan ayındaki ticaret çoxlu xeyir gətirən ticarətdir. Ve kim de Ramazan ayında günahları, müqəssirliyi, asiliyi tərk edərsə, onlardan hicret edərsə ve ciddi şəkildə çirmələnər ve salih əməllərdən yapışarsa, o ne güzel mühacirdir. Peygamber sallallahu aleyhi ve sellem məclisdə buyurur ki, həqiqi mühacir Allah'ın haram etdiklərini tərk edəndir. Ve bu cür insan da öz nefsiyle mübarizə aparar, nefsini güzel əxlaqlarla tərbiyələndirmək üçün uca, əzəmətli feillərə yönəldər. Ve Ramazan hicret mövsümüdür. Ramazan ayı insanın hayatta Allah'a tərəf gedən yolunu işıqlandırmaq üçün fürsətdir. Çünkü dünyada cazibədar şeyler, dünyanın cazibəliyi çox insanlara salih, əbədi qalan əməlləri etməkdən üstün gəlir. Və qəribə deyil, çünki savab, mükafat və həmçin ahirətdə verilən cəza qeybdədir, amma vəd olunub. Vəd olunub, amma qeybdədir, görmür. Amma dünya ləzzətləri isə nəfsin istədiyi şeylər, şəhvətlər amma hazır yaxındadır. Qabanda sən görürsən. Və nəfs də hazır yaxında olan şeyə olan sevgi ilə doludur. Nəfs də yaxında hazır olan şeyə sevgi var. Və çox vaxtda ona vəd olunan, qeybdə olan şey insanıdır. Halbuki ona vəd edən aləmlərin Rəbbidir. Dünyada kimsə sənə vəd etsə, hörmətli, vəzifəli, hamının sahibi ehtiram etdiyi bir şəxs sənə bir şey vəd etsə, gecə gündüz fikrindən çıxmaz. Bax, ahirət savabını, ahirət mükafatını isə aləmlərin Rəbbi ona Allah vəd etmişdir. İbn-i Cəuzi Rəhməllah deyir ki, mən dünyanı və ahirəti fikirləşdim. Və gördüm ki, dünyanın hadisələri, dünyadakı şeylər hissi təbiidir. İnsan təbiətinə uyğun. Ahirətdə olan şeylər imani və yəqin olan bir şeylərdir. Və gördüm ki, bu hissi olan şeylər elmi və yəqinliyi zəif olan insana güc gəlir. Və daha çox bu hissi dünyadakı olan şeylər onu cəzb edir. Deməli, Ramazan ayı hicrət mövsümüdür. Çünki Ramazan
Allah'a ve Resuluna hicret etmek isteyen için semereli bir pazardır. Ticaret mevsimi, ticaret pazarıdır. Ve senden ticaret eden de alemlerle bunu Allah'tır. Ve Allah Teala sana eğer ticaret eləsən büyük kazanç vəd etmiştir. Ve Rabbani Allah tarafından vədlə bu Ramazan ayında cennetin kapıları açılır. Cehennem kapıları bağlanır. Ve Ramazan ayında sen elə kazanç elde edə bilərsən ki, o kazanç xüsrana uğramaz. Xüsrandan, uduzmaqdan emin olarsan. Yaxşı niyet ve eğer salih əməl olsa. Bugün ise indiki zamanda dünyavi məşğul edən şeyler çoxdur. İnsanın karşısını kəsən tembellik, rahatlığa qapanmaq, bunlar insana güc gəlir. Və Ramazan da büyük mövsümdür ki, insan Ramazanda özünü məşğul edən Allah'tan ve ahiret diyarından yayındıran şeyleri terk eləsin. Bədənindən tembellik paltarını çıxartsın. Salih əməllere tərəf hicret eləsin. O əməllər ki, Ramazan ayında daha da bərbəzəkli olur. En güzel libasıyla o əməllər insana tərəf gəlir. Və Ramazan ayında carçı çağırır və deyir ki, Yə bəğiyəl xeyri əqbil, ey xeyr istəyən, üz tut, yönəl, gəl. Və ey şər istəyən, şərini saxla. Və Ramazan ayı xüsran, uduzmaq, vaxtın, ömrün zay edilməsindən hicret etmə ayıdır. Hansı ki, insanların çoxusu öz həyatını, vaxtını zay edir faydası şeylərlə. İbn-i Qeym Rahman buyurur ki, bəzi əşyalar var ki, onu zay etsən, faydalanmayacaqsan. Mənfəət əldə eləməyəcəksən. Və burada sayır və deyir ki, birincisi elm. Əməl eləməsən, faydası yoxdur sənə. Məlumatı nə qədər toplasan da. İkinci, İxlassız, Allah üçün olmayan əməl, hər hansı dünyavi mənfəətə görə. Üçüncüsü, Allah üçün xərclənilməyən mal-dövlət. O mal-dövlət ki, toplayan adam, nə dünyada özü faydalanmır, nə də ahirəti üçün o malı ilə tədarük görmür. Və ondan sonra Allah sevgisindən, Allah'la görüşmeye olan istekten boş olan kalp. Ve sonra Allah'a itaatten uzak duran beden. O beden ki Allah'a itaatle təmir olunmamıştır. Ve sonra fayda vermeyen şeylerle meşhur olan fikir. Senin fikirlerin, düşüncen hansı ki faydasız, sənə lazım olmayan şeyler düşünürsən. Və sonra deyir ki, elə bir adama xidmət etməyin ki, ona xidmət etmək səni Allaha yaxınlaşdırmır. Və sənin dünyan və ahirətin üçün də faydası yoxdur. Və sonuncu da deyir ki, elə bir insandan qorxmağın ki, onun çekili Allah'ın elindedir. Onu idare eden Allah Teala'dır. O özü Allah'ın elinde bir esirdir. Sen ondan korkursan ve ondan nesil umursan. Ve en büyüğü de insan zayi ettiği şeyler içerisinde kalbin zayi olmasıdır. Ve vaxtın. Kalp ve vaxt. Eğer kalp zayi olduysa Allah'tan, ahiret diyarından, kalbin zayi olmasının sebebi dünyanı ahirətdən üstün tutmaqdır. İnsan dünyanı ahirətdən üstün tutursa, qəlbi zay olur. Allahdan uzaqlaşır. Və
Ve vaxtın da zay edilməsi uzun arzularındandır. İnsan uzunca dünyavi arzularla yaşayırsa, vaxtını zay eləyir. Deməli, fəsadın hamısı toplanır, hava, nəfsi istəklərə tabiçilik və uzun arzularda. İnsanda havasına, nəfsi istəklərinə tabiçilik və uzun uzadı arzular varsa, insanı körlüyor. Və islah, salihliyin də hamısı hidayət, doğru yola tabiçilik və Allahla görüşməyə hazırlaşmaqdır. Və İbn-i Qeym Rəhməhullah bu sözlərindən, deməli, bu zay olunan şeyləri tərk eləmək, insanın bu etdiyi zay şeyləri tərk edərək islaha yönəlməsi, itaətə yönəlməsi lazım. Hansı ki, bu ən əfsəl hicrət növüdür. Və bu, hər müsəlmana zəruridir, vacibdir. Hər bir ağıllı insan başa düşür ki, bu şeyləri, bu zay etdiyi şeyləri düzəltmək, və bu cür şeyləri tərk eləmək, bu səhlənkarlığı və ciddi şəkildə Allaha ibadətə yönəlmək lazım. Hər bir ağlı insan bunu dərk edir ki, o nə qədər mühümdür. Və Ramazan ayı da bu hicrət üçün münasib mövsümdür. Ramazan ayı münasibdir. Çünki Ramazan ayı geniş bir meydandır. Və elə bir meydandır ki, Allah Teala'nın bəxşişləri var bu meydanda. Sən bu meydana girməklə Allahın bəxşi hədiyyəsinə özünü ərz edirsən və sənin qəlbinə Allahın rəhməti, Allahın bəxşi bürür və fikirlərin bu ilə dolaşır və bu sənin əxlaqın və əməlində özünü ortaya çıxarır. Əgər Ramazanda bu meydana girsən. Və sonra deyir ki, biz hamımız Allaha tərəf müsafirik, Allaha tərəf səfərə çıxasıyıq. Və Allaha tərəf bizim səfərimiz çox qısa müddət ərzindədir. Hansı ki, bu bizim ömrümüzdür. Və ömrümüz də heç 100 yaşa çatmır. Peyğəmbər s.ə.v. buyurub ki, Əmər-u ümməti, ümmətimin ömrü 60-70 arası olacaq. Və 70-i keçənlər çox az olacaq. Və mömin də ağıllıdır. Ağıllı mömin dərk edir, başa düşür ki, əgər səfərdirsə, səfərə hazırlıq lazım. Ciddi şəkildə bu seyir, bu səfər üçün hazırlaşmalıyam. Zahirən, daxilən, qəlbimlə, bədən üzvlərimlə, bütün əməllərimlə hicrət eləməliyəm. Və burada da bir mühüm şey var ki, lakin bu hicrət, insanın zahirən, daxilən Allah tərəf hicrət eləməsi, Peyğəmbər sallallahu aleyhi ve sellem hicrət eləməsi, dillə deyilən, iddia olunan asan işlərdən deyil. Kimsə desin, oynan məsələ bitsin. Hər adam buna müvəffəq olmur. Hər adam bacarmır. Lakin Allah Teala qullarından istədiyini buna müvəffəq edir və Allah istədiyinə yardım edir. Və Allaha və Rəsuluna hicrətin çətinliyi barəsində İbn-i Qeym Rəhməhullah deyir ki, وَأَمَّا الْهِجْرَةُ اِلَى رَسُولِ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ Allah Resuluna hicret eləmək. Ne demektir? İnsan her əməlində Peygamber sallallahu aleyhi ve sellem'in yolunu fikirləşir. Ki Allah Resulü necə əmr edib? Necə eləməliyəm? Neyi qadağan eləyib? Nədən çəkindirib? Ondan uzaq durmalıyam? Yani her danışığı, her əməli, her hərəkəti, bu etiqadi məsələ hamısı Allah Resuluna tərəfdir insanda. Onda həqiqi hicret olur. Və İbn-i Qeym deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemə hicrət elə bir elmdir ki, ancaq adı qalıb. Hələ gör, İbn-i Qeym Rəhməhullah 600-700 il əvvəl yaşayıb. Deyir, bu elə elmdir ki, ancaq adı qalıb. Və elə bir yoldur ki, bu yolda ancaq rəsmi qalıb. Və elə yoldur ki, küləklər əsərək bu yolu örtüb. Tozlu küləklər üstünü örtüb. Və bu yoldakı yol gedən adam üçün lazım olan sular, bulaqlar üstü örtülüb. Və bu yolda gedən adam qullar arasında qərib birisidir. Qərib birisidir. Yəni gedir, Allah və Rəsuluna hicrət edib, o yoldan gedir, hətta ibadət əhli deyir ki,
da bu kadar da olmaz da. İbadet ehli, yani Müslüman hatta garibe kim bakır insana? Halbuki Allah ve Resulü'nün yolunu tutup gelir. Hem zahir hem dahilen. Oruç da özü özlüğünde bir hicrettir. İnsan oruç tutursa, oruç ibadetine çirmelerek girirse özü bir hicrettir. Hicret ise sabre ihtiyaç var. Sabir ve dözümlü olmağa. Mesela salih selefler de onlar bu işte sabirli ve dözümlüydüler. Ebu Umame diyor ki radıyallahu anh, dedim ki ya Resulallah, murni bi amelin yenfa'uni Allahu bihi. Bana öyle bir emret ki Allah onunla bana fayda versin. Öyle bir şey emrine ki fayda versin. Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki aleyke bisavm fe innehu la idle leh. Oruçtan yapış. Oruç tut, oruca beraber bir şey yoktur. Başka bir vakitte ki fe innehu la mithle lehu. Onun mislinde hiç ne yoktur. Ve ondan sonra diyor ki ravi, Ebu Umame'nin evinde tüslü demir olarak görsenmirdi. Ancak konaklar geldiğinde ve hafta çok az. Ki çok oruç tuturdu. Yani Peygamber sallallahu aleyhi ve sellem'in sözü onun için kanun olur. Tabi olur. Yani Allah Resulü'ne her hicret ondan bilir ki Allah Resulü'nün sözü ise terk edilmir. Ve Allah ve Resulü'ne hicret de İnsanın davamiyetli salih emeller etmesi ne olur? Davamiyetli salih emeller etmesi. Yani onda bilinir ki Allah ve Resulü'nde insan hicret edip, ona terk edip. Ama yok başladı biraz sonra terk edildi. Veya da Ramazan'da biraz gitti sonra yarımçık koydu. Veya Ramazan'da girdi yakşı emellerle Ramazan'dan çıktı yine hemen pis emellere. Ümumiyyətlə Ramazan ayı münasib bir mövsümdür. İnsan üçün çox münasibdir ki, yaxşı əməllər etsin. Və münasibdir ki, salih əməlləri əksin bu Ramazan ayında. Əksin toxumunu və ondan sonra nəzarət eləsin, su varsın ki, davamiyyətli şəkildə bu toxum məhsul versin. Çünkü fəzilətli zaman, şərəfli zaman yaxşı münbit torpaq kimidir. Əkirsən, sən əkdiyin sənə fayda verəcək. Və Ramazan ayı da həm əkin üçün, həm də bu əkdiyini becərmək üçün, inkişaf elətdirmək üçün yaxşı mövsümdür. Elə bir mövsümdür ki, sən əkirsən, əməllər edirsən, sən həyatın dəyişir. Çünkü Ramazan ayında iman abu havası var. Bu da herkese təsir edir. Elə bir mübarək aydır ki, görürsən her tərəfdə insanlar itaətə üstüblar. İbadətə, yaxşı əməllərə. Və zəif müsəlman da ətraf mühiti görəndə fəallaşır. Və insanlar da bir-birinin ardınca gedən duruna qatar kimidir. Necə ki, durnalar bir-birinə tabi olur, gedir. İnsanlar da həyatda bir-birindən nümunə götürür. Bir-birinin ardınca gedir. Və ümumi abu havanı yaxşı görəndə görsə, insan özü də fəallaşır. Və əlavə olaraq da oruc özü insan üçün qorumadır. Günahların pisliklərini insandan qovur, uzaqlaşdırır və insandan günahları təmizləyir. Və insanı təqvalı bir müsəlman eləyir. Hansı ki, orucun məqsədlərindən də insan təqvalı olmasıdır. Yani Allah da oruc ayəsinin axırında deyir ki, لَعَلَّكُمْ تَتَّقُونَ ki, siz təqvalı olasınız deyə. Oruc fərz edildi ki, təqvalı olasınız deyə. Yəni, Allahın əmirlərini yerinə yetirib, qadağanlardan çəkinsin deyə. Və oruc insanı istiqamət üzərində hər an, hər dəqiqə Allaha ibadətdə olmağa tərbiyələndirir. Çünki səhər suhurdan axşam iftara kimi insan daim fikrindədir ki, mən orucluyam. Daim fikrindədir ki, mən orucluyam. Birdən yerəm, birdən içərəm, mən orucluyam. Fikrində odur. Peyğəmbər əsasən deyir ki, sizdən birisini kimsə söylüsə, təhkir eləsə və yaxud da oruçsa desin ki, mən orucam.
İnni saim, inni saim. Orucam, ben orucam. Alimler dedi ki ben orucam diyende hem özüne hatırladır hem de karşısındakine. Özüne hatırladır ki özü orucdur. Orucun hürmeti var. Orucun ehtiramı var. Necə ki insan namazdayken onu söyseler de, təhkir etseler de namazın hürmeti var. Namazda artık söz danışmıyor, artık hareket edemir. Orucun da hürmeti var. Ki oruc hürmetli, insan için hürmetli olmalıdır. Benim için karşısındakine hatırladı ki, ben orucam. Yani ben sana, senin dediğin sözleri kaytarmaya qadiram, ama oruca göre, orucun hürmetine göre ben senin kim cahillik edemirəm. Benim için oruç insanı temizleyir. Eğer doğru düzgün orucu tutarsa Ramazan ayını əməl edərsə. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Es-salavatul hamsu ve'l-cum'atu ila'l-cum'a." 5 namaz. Cuma o birisi cumaya kadar. Ramazan o birisi Ramazana kadar arasındakilere kefaredir eğer büyük günahlardan çekinirse. Başka bir hadiste buyurur ki oruç kalkandır, siperdir. Yani oruç insanla cehennem odu arasında siperdir. İnsanı koruyor. Siper de necə ki keçmişte zireh giyinirdiler, zirehler orada uzun. İnsanı koruyurdu döyüşte düşmənin zərbələrindən, oxdan, qılıncdan. Benim için oruç da insanı koruyor. Hem dünyada günahlar, fitnelerden ve həmçində qiyamət günü cehennem odundan. Ve Müslüman da Ramazan ayında Allah'ın razılığına tərəf hicret eləməlidir. Ve buna həris olmalıdır. Həris olmalıdır ki, bu oruc ayı onun için salih əməllər əkən bir mövsüm olsun. Elə bir əməllər ki, davamiyyətli geçsin. Yani yarımçıq kalmasın. Ve Allah'tan istəyirəm ki, Allah da bizi Ramazan ayında özünün razı qaldığı, sevdiği salih əməllərə müvəffəq eləsin. Ve Allah da bizi Ramazan ayından bağışlanarak çıxanlardan etsin. Sübhaneke Allahümme ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfirullah ve etûbü ileyk.